Sabahınız şən olsun, dəyərli izləyicilər. Bol savaşlı və əyləncəli yanıtmaç savaşı verilişi ilə qarşınızdayıq. Əvvəlki verilişlərimizdə də qeyd etdiyimiz kimi, bizim verilişin əsas məqsədi yeniyetmə və gənclərin nitq qabiliyyətini daha da artırmaq, onların zehni təfəkkürünü inkişaf etdirməkdir. Savaşçılarımızı və onları azərkeşlik edən iştirakçılarımızı daha da gözlətmədən, buyurun savaş meydanına. İndi isə gəlin savaşçılarımızla daha yaxından tanış olaq, özünüzü təqdim edin. Mənim Məmmədov Elvin, Quba şəhər 5 nömrəli tam orta məktəbin 8-ci sinifində oxuyuram. Siz? Mən Zeynalov təbii 7 saylı tam orta məktəbin 8-ci sinif şəhəriyəm. Hoş gördük sizləri. Və elə isə yarışmamızın qaydaları ilə sizi daha yaxından tanış edək. Diqqət ekranı. Yanıtma savaşında hər komandada 2 nəfər olmaqla 2 komanda yarışacaq. Oyun 2 turdan ibarətdir. Birinci turda savaşçılar yanıtmac deyəcəklər. Bir komandanın bir savaşçısının dediyi yanıtmacı rəqib komandanın savaşçısı təkrar edəcək. Birinci turun sonunda isə hər iki komandanın savaşçısı yanıtma savaşının aparıcısının dediyi yanıtmacı təkrar edəcək. Savaşçısı yanıtmacı daha tez və düzgün deyən komanda birinci turun qalibi olur. Qaydalar aydındır. Hala. Elə isə savaşımız başlasın. İlk olaraq yanıtmacı sən deyəcəksən. Hazırdır yanıtmacın Elvin? Başla. Getdim gördüm bir dərədə 8-9 şaxlı varsa, 8 şaxlı var dedim. Sizin də gəlin 8-9 8 şaxlısınız. Dedilər 8-9-dan 8-9 8 şaxlı yaxın. Elvin, 7.41 saniyədə bu yanıtmacı dedin. Sən təbib, bu yanıtmacı bilirsən? Bir şansım var ki, rəqib komandanın iştirakçısı o yanıltmacı daha az bir şəkildə, daha asta bir şəkildə sənə çatdıra bilər. Amma o şansından istifadə edirsən, asta şəkildə rəqibinə bu yanıltmacı bir də təkrar edirsən və bu şans hərəlizdə bir dəfədir. Eləsi başda. Getdim, gördüm, bir dərədə 8-9-8 şaxlı var. Dedim, siz necə ilin 8-9-8 şaxlısınız? Dedilər, 8 ilin, 9 ilin, 8-9 ilin 8 şaxlı yaxın. Getdim, gördüm, bir dərədə 8... Yox, mən başda deyəm. Hazırsınız? Elə isə başla. Getdim, gördüm, bir dərədə 7-8-8 şaxlı... Getdim, gördüm, bir dərədə 7-8 şaxlı... Sizə bir şans da verilir və əgər deyə bilməsəz, xal 5 saylı orta məktəbin şagirdinə veriləcək. Hazırsınız? Getdim, gördüm, bir dərədə. Yox, mən başda deyəndə. Başla. Getdim, gördüm, bir dərədə 7-8-9 şaxlı... 8 şaxlı. Və siz deməyə çalışdınız, amma deyə bilməziniz, eyb olmaz, ürəyinizi sıxmayın. Bir xal gedir Quba şəhər 5 saylı tam orta məktəbinə. Çala bilərsiniz. Və daha qabaqda neçə yanıtmac var. Sizin öz hazırladığınız yanıtmac hazırdır. Elə isə başlayaq. Qılcımı qılcımlandırma, qılcımlandırdıqca qılcımlandırıq. 2.37 saniyə. Bu çox gözəl bir nəticədir. Ehtiyac var yanıtmacı təkrarlamağa, yoxsa bilirsiniz? Bəli, bir şansınız var ki, bu yanıltmacı asla bir şəkildə desin. Bir də asla bir şəkildə yanıltmacı deyirsiniz, o da təkrar edir. Qığılcımı qığılcımlandırma, qığılcımlandırdıqca qığılcımlanacaq. Hazırsan? Eysə, başla. Qığılcımı qığılandır... Qığım... O 7 saylı məktəbin savaşçımıza təbibə bir şans verdiyimiz üçün sənə də bir şans veririk. Başla. Hazırsan? Elə isə başla. Qığılcımı qığılandırdıqca qığılandım. Pas. 6 saniyədə sən bu yanıtmacı deməyə çalışdın, amma deyə bilmədin. Eyb olmaz, bir sayda bizim 7 saylı məktəbimizə gedir. Təbrik edirik sizdə. Sən növbəti yanıtmacın hazırdır, Elvin? Elə isə, mən başla deyən kimi başlayırsın. Hazırsan? Bəli. Başla.
Getdim gördüm bir bərbər, bir bərbər, bir bərbər, bərbər, bərbər. Soruşdum sən bərbər, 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 bərbər. 8.6 saniyədə bu yanıltmacı çox gözəl şəkildə, sürətli bir şəkildə və düzgün bir şəkildə bizə dedin. Təbrik edirəm səni. Bu yanıltmacı deyə biləcəksən, təbrik. Hazırsan? Elə isə başla. Bir bərbər, bir bərbər, bərbər. Pas. Elə isə bir xal da 5 saylı orta məktəbin şagirdinə verilir. Təbrik edirəm səni. Növbəti yanıltmacın hazırdır, təbii. Elə isə başla. Görün bizə də iki kar kökü kürtəkir, bir çiğ kar kökü kürtəkir, bir iki kar kökü kürtəkir, bunu kürtməyəm var. Nasıl bir iki kar kökü kürtəkir, bir çiğ kar kökü kürtəkir, bunu kürtməyəm var. 8.7 saniyədə çox gözəl bir nəticə idi. Təbrik edirik səni və sən deyə biləcəksən. Hazırsan, özünə nəminsən. Elə isə başla. Getdim gördüm bir dərdə iki kar kökü kürtək kirpi var. Dişi kar kökü kürtək kirpi, erkek kar kökü kürtək kirpinin kirpini yazdı. Erkek kar kökü kürtək kirpi, dişi kar kökü kürtək kirpinin kirpini yemeydi. 9.16 saniyədə və bir xalımız da Quba şəhər 7 saylı tam orta məktəbin savaşçısı Təbibə verilir. Təbrik edirəm Təbib. Hər iki komandada iki yanıltmacı düzgün şəkildə səsləndirdiyi üçün, hər ikiniz də iki xal olduğu üçün mən bir yanıltmacı deyəcəm və bu yanıltmacı siz təkrar edəcəksiniz. Getdim gördüm bir dədə 7 qara qaşqa təpəl səkil keçi var. Dedim ay 7 qara qaşqa təpəl səkil keçi. Mənim 7 qara qaşqa təpəl səkil keçimi gördümü? Dedi sən o 7 qara qaşqa təpəl səkil keçi mənim 7 qara qaşqa təpəl səkil keçimi 7 qara qaşqa təpəl səkil balasıdır. Aydındır? Elə isə ilk olaraq sizdən başlayır. Hazırsan? Başla. Getdim gördüm bir dədə 7 qara qaşqa təpəl səkil keçi var. Dedim ay 7 qara qaşqa təpəl səkil keçi. Sən mənim 7 qara qaşqa təpəl səkil keçimi gördünmü? Dedi sənin o 7 qara qaşqa təpəl səkil keçin mənim 7 qara qaşqa təpəl səkil keçimin balısıdır. 11.78 saniyədə sən bu yanıltmacı dedin. Baxaq görək Elvin neçə saniyədə deyəcək? Bas. Bəlkə deyə bilirsən. Deyəməyəcəm. Deyə bilməyəcəm. Xeyr. Birinci turumuz Quba şəhər 7 saylı tam orta məktəbin savaşçısı Təbibin qələbəsi ilə başa çatdı. Onu təbrik edirik və ikinci turumuza keçid alırıq. Artıq biz ikinci turumuza keçid almışıq. Birinci turumuzun qalibi Quba şəhər 7 saylı tam orta məktəbin savaşçısı Təbib oldu. İndi isə ikinci turumuzdayıq. Baxaq görək bu turda kim qalib gələcək. Və oyun savaşçılarımızı ilk olaraq tanıyaq. Özünüzü tanıtın. Mən Quba şəhər 5 saylı tam orta məktəbin 8-ci sinif şagirdi Cəfərov Firuz. Siz? Mən Quba şəhər 7 saylı tam orta məktəbin 8-ci sinifinin şagirdi Abuşan. Xoş gəlmişsiniz. Oyunun qaydaları ilə bir daha sizi daha yaxından tanış eləyək. Diqqət ekrana. İkinci turda da birinci turda olduğu kimi qaydalar eynidir. Əgər ikinci turun sonunda hesab bərabər olarsa, həll edici tur, yəni üçüncü tur keçiriləcək. Qaydalarımız aydındır. Bəli. Elə isə ikinci turumuz başlasın. Birinci turumuzda Quba şəhər 7 saylı tam orta məktəbinin savaşçısı qalib gəldiyinə görə ilk olaraq yanıltmacı Nəbil başlayacaq. Nəbil hazırdır yanıltmacın. Bəli. Elə isə başla. Ay axsa aşpaz aş. Hə, hazıram. Hazırsan? Elə isə başla. Ay axsa aşpaz Həsən Şah. Aşpazlar aş bişirir. Gəl sən də aş bişir. Ay axsa aşpaz Həsən Şah. Bol su və şığlarla dolu bir yanıltmacı idi və sən bu yanıltmacı 3.47 saniyədə düdün. Təbrik edirəm. Sən hazırdır yanıltmacın. Hazırsan bu yanıltmaca. Təkrar eləməyə ehtiyac var. Yəni, əgər ehtiyac varsa bir şansın var. Təkrar edirəm. Bir də asla bir şəkildə təkrar edirsən və... Ay, axsaq aşbaz Həsən Şah. Aşbazlar aş pişir. Gəl sən də aş pişir. Ay, axsaq aşbaz Həsən Şah. Hazırsan? Elə isə başla.
Ay axsaq aşpaz Həşən Şah. Aşpazlar aş bişirir, gəl sən də aş bişir. Ay axsaq aşpaz Həşən Şah. Yanıtmacı deməyə çalışdınız, amma biraz səhv dediniz. Həm də müddətdə 6 saniyədə dediyiniz üçün bir xal 7 saylı tam orta məktəbə gedir. Sənin yanıtmacın hazırdır. Elə isə mən başla deyən kimi başlayırsan. Hazırsan? Başla. Aşpaz aş açmış, açmış ya da az açmış. Çox gözəl bir nəticədir. 1.78 saniyədə bu yanıtmacı dedin. Sən yanıtmacın təkrar eləyə biləcəksən. Hazırsan? Başla. Aşpaz aş açmış, açmış ya da az açmış. 1.50 saniyədə isə sən bu yanıtmacı dedin. Və 1.78 saniyədə sən dediyin üçün bir xal 7 saylı məktəbə gedir. Növbəti yanıtmacın hazırdır, Nəbil? Bəli. Hazırsan? Başla. 40-40-lı, 40-ını da qıçı 40-40-lıq. 1.72 saniyədə dedin, bu birlərdən gedir ya, bir deyirsiniz hamısın. Ehtiyac var. Təkrarlamaq. Bilirsiniz yəni. Əmirsən? Bilmirəm, ancaq belə deyə bilərəm. Hazırsan? Başla. 40-40-lıq, 40-ının da 40-40-lıq. 2.15 saniyədə dedin yanıtmacı və üçüncü xalımız da Quba şəhər 7 saylı tam orta məktəbinə gedir. Yanıtmacı yenə də deyəcəksiniz, oyunun nəticəsində bir təsiri olmasa da bu, bizim əvvəl də qeyd etdiyim kimi, əsas məqsəd şagirdlərin və yeni yetmələrin nitq qabiliyyətini daha da yaxşılaşdırmaqdır. Ona görə heç ürəyi sıxma və sən bir yanıtmac deyəcəksən, rəqib komandanın iştirakçısı da onu təkrar edəcək. Hazırsan? Hələ. Başla. Getim gördüm bir dədə, kə kök kök takib var, kə kök kök takib, ək kə kök kök takibinin kökünü yemə oldu, ək kə kök kök takib, kə kök kök takibinin kökünü yemə oldu. 7.97 saniyədə. Təbrik edirəm səni, çox gözəl dedin. Nə bil, sən bilirsən bu yanıtmacı? Niyədə deyəcəksən də, Rav? Hə, deyim. Baxaq, sən neçə saniyədə deyirsən? Hazırsan? Başla. Getim gördüm bir dərdə kürkü kərkör yırtıq. Kirpi yedişi kirpi erkek kərkör kürkü yırtıq. Kirpinin kürkünü yamamaqdasa erkek kərkör kürkü yırtıq kirpinin yamamı yer. 15.3 saniyədə deməyə çalışdın, amma deyə bilmədin nə bil. Və bu yanıtmacının nəticəyə bir təsiri olmasa da yenə də dedin və səni təbrik edirəm. Bu yanıtmacın da qalibi sən olursan. İkinci turumuzun da qalibi Quba şəhər 7 saylı tam orta məktəbi olduğundan bugünkü yarışımızın qalibi və növbəti mərhələyə keçid alan məktəb Quba şəhər 7 saylı məktəbi oldu. Və siz də heç üzülməyin. Daha qarşıda yeni yarışmalar, yeni savaşlar olacaq. O yarışlarda iştirak edib qalib ola bilərsiniz. Və saç dizinin və qrimimə görə isə Rəfiqə xanımı dərin təşəkkürlərimi bildirirəm. Növbəti yanıtmaq savaşında görüşmək üzrə sağ olun, sağlıqla qalın.